Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəzər TV'de yayımlanan təsir dairəsi verilişində qalmaqal baş verib. Hadisə verilişdə ekspert qismində əyləşən Anar Vəziroğlu və vəkil Şəfiqə Nağiyev arasında baş verib. Anar Vəziroğlu bu qadında ləyaqət yoxdur deyərək Şəfiqə Nağiyevanın üstünə su atıb. Söz gedən hadisədən sonra ekspert proqramdan uzaqlaşdırılıb. Qeyd edək ki, Anar Vəziroğlu, əməkdar incəsənət xadimi Baba Vəziroğlunun qardaşıdır.